Əleykum əs-salam və rəhmətullahi və bərəkətuhu. Yəni bu barmağın namaza tərp edilməsi barəsində yəni hənəflər deyir ki, şəhadət gətirdiyin zaman la ilaha illallah vahdehu la şerike lehu dediyin zaman la kəlməsini dedikdə tərp edirsən. Sadəcə la kəlməsini dediyin zaman. İmam Şafi rəhimehullahın məzhəbində illallah dediyin zaman tərp edirsən. Malikilərə görə başdan ayağa tərpədirsən. Başdan ayağa tərpədirsən. Və Həmbəlilərə görə də ki, İmam Əhməd rahimehullahın məzhəbində də ki, başdan ayağa kimi düz tutursan tərpətmirsən. Və şək yoxdur, bu məzhəbin qavullarıdır, məzhəbin rəyləridir. Və bunların, yəni bu görüşlərin heç biri haqqa isabət etməyib. Haqq odur ki, şəhadəti təşəhhüdə oturandan salama qədər düz tutmaq və dua etdiyin zaman onu tərp etmək. Dua etdiyin zaman onu tərp etmək. Necə ki, Bəra ibn-i Azib radiyallahu anhunun hədisində bu cür Peyğəmbər sallallahu aleyhi ve sellem etdiyi rəvayət olunub. Amma Şeyx Hüsamın rəyini isə Şeyx Hüsam İbn-i Teymiyyə rahimehullahın İxtiyarat-ı Şeyx Hüsam kitabında zikr olunur ki, Şeyx Hüsam Teymi Rahimullah deyir ki, müstəhəbdir barmağın tərpədilməsi. Şeyx Hüsam Teymi Rahimullah deyir ki, barmağın tərpədilməsi müstəhəbdir. Amma bundan başqa Şeyx Hüsam Teymi Rahimullahdan bu məsələdə hansısa bir görüş bilmirəm. Sadəcə bunu.